Ukrayna silahlı qüvvələri ilk dəfə olaraq Rusiyanın strateji nüvə bombardmançısını məhv edib. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayib. Bildirilib ki, hadisə pilotsuzluşluş aparatı ilə Novqorod vilayətindəki aerodroma hücum zamanı olub. Rusiya kütləvi informasiya vasitələrinin məlumatına görə strateji bombardmançı təyyarələrin yeni tikintisi üçün mühəndis texniki bazası yoxdur. Xatırladaq ki, Rusiya ilə Ukrayna arasında genişmiqyaslı müharibə -fevralın 24 fevralın 20-də başlayıb.